มีไฟEvet, bunların da var belə, yəni bizdə seçimim şeyləri var. Mağazaları da. Bura Bakıdan köhnədir. Yəni Bakı qədər inkişaf eləməyib hələ bura. Köhnə binalar zaten. Keçmiş. Amma Batumi elə deyil. Batumiyə getsək, Dubaya oxşar biraz da Batumi. hə, Binaları falan. hı. Səsin gəlmir, gözlə bu körpüdən çıxaq. Uşaqlar, bayaqdan da qalxırıq. Yəni hələ də qalxırıq. Görək üzü hara gedir. Bu park dağın başındadır. Uşaqlar, deməli ki, hər an gətirmişəm Mıtıq Mindəyə. Bilmirəm nədir. Burada bizim bəxtimizdən Dubaya getmə ayağındakı sular təmirdə. Burada təmirdədir. Gözəl görsənir bura. Çox maraqlıdır. Buna baxın. Uşaqlar belədir. Birisi tualet deyə bura. Namiş bir dənə yer tapaq oturmağa, yemək yeyək. De. Gedək, Skameykalar. Orada sonra gedək. Sən desən yemək zat yoxdur, orada şeylər var. Həqiqi var imiş. Aldırdın bizə şeyləri. Uşaqlar, bu da bizim teleqülləyə oxşuyur. Nədədir? Ət dadır. Uşaqlar, belə bir şeydir, içində ət var. Neçə? Neçə aldıq? Bunun biri 6 lar idi. Bizim pullar hardasa 3 manat 50 qəpik zat. Dadlıdır. Fərqli dadı var. Məsələn, ayxan amma hamısını yemək olmaz. Adam tutur. Böyükdür. Neyse biz yeyək, ondan sonra gedib orada videolar çəkəcək. Narahat olma. Ki, ay olun Gürcüstanda. Ciddi Yalan deyirəm. Gürcüstan elə yerdədir ki, ay görmür, bilmirdin? Yalan deyirsən. Yalan demə. Üzündən bilirəm yalan deyirsən. Nə? Yalan deyirsən. Şey, zərafət eləmirəm. Elə şey olur, aysız da şey olur, ölçü olur. Ya bura ay görmür. Niyə ki, şey bilmirsən ki, ancaq qış olan ölkə var, ancaq yay olan ölkə Qış var. olsun, ay nə dəxiz var, ay görsənir hər yerdən. Görsənmir. Göründüsən? Hı. Məncə görsənir, ay Ramiş. Görsənmir. Bütün dünya üzərində dolunay falan olur, ha, hər yer çəkir. Görür, amma Gürcüstan görmür də. Elə yerlər var ki, gör. Bir dənə Gürcüstan da ay görmür. Yalan deyirsən, bilmirəm. İnanmıydın? Zarafatsız hani ay? Ay yatıb da gələcək birazdan. Durmayıb belə, yuxudadır. Göyə göstər. Göyün üzünə bax. Burada nələrsə satırlar. Uşaqlar burada nələrsə satırlar. Aa, çox maraqlıdır. Yağmış onlara bax. Nəyə? Oradakı şeylərə, iplərə, Nəyə? iplərə. Yağmış deyə udaq. Nədir bu? Yağmış şəkil çəkdirək. Ay, də həmişə bunu arzulamışam. Vallah. De. Bunlandı. Şəkil 5 verəcək laridir. bizə. Cüzdə elə girək içəri, sonra otur. Uşaqlar burada şəkil çəkdirmək üçün belə bir şey var. Görək nədir. Çox maraqlı. Kim çəkəcək bizi bəs? Özü düymələrə basır, özü çəkirsən, pul ödəyəndən sonra. Həqiqi. Aa, nə qəşəngdir. 5 larin var sənin. Yaxımdır. Bəs mənim də yoxdur axı. Bəs neyniyək? Nə şey 5 lari. Bizə verim, tut sən bir dənə kameranı. Uşaqlar, həyatımdakı şu an bir arzumu reallaşdırıram. 5. Görürük elə bil. Rekları getdi vşö, ya Allah. Uşaqlar, çəkdik şəklimizi. İndi verməlidir. Hanı bizim şəklimiz? Səsimizi bu nəsə? Elə bir atdı bizə. Buradan gəlir deyəsən. QR-la nəsə görüb. Nəsə şəkil verəndə o şəklində QR. Mənim şəklimi çəkdi, saxladı özündə. Bəs ha nə bizim şəkil qaqa? Bunu oynamaq lazım. No card, yes slide. Bir də onun içindəkini çıxardır. Hə, bu nədir? Ayda. Üçün dördə şəkil oxşayır ki. Çəkdin onu. Yaxından işıq tutub çəkmək lazımdır. Telefonun işığını. Yəni Pis deyil, değil mi? Buraydı uşaqlar, buraydı. Mənim bir dənə baxışıma bax, bir dənə. Bir dənə video var, Vaqif. Uşaqlar, bizim şəklimiz budur. O bir dənə video var, bax qoyacam burada. Deyir ki, Vaqif, Vaqifin sönüşünü bilirsiniz də TikTokda. Vaqif, Vaqif niyə gülürsən? Hə? Eyni elədir. Ayda, masallar da yaradı bura sanki. Yuxarısını da çəkdim ama iplərə bax, rengarenk. Həm bax yemək var imiş, aldırdın bizə onu yedirirdin. Uşaqlar, burada da belə dağılmış deyə tökülmüş evlərdir, bir-birini düzdən tutublar. Adəm, bunu necə düzəldiblər? Aa, anama. Atlar. Ramiş. Buna gəlib girərik. Hə? Buna gəlib girərik. Hara? Nə buna? Buna niyəsən bu Bakıda da var da. Yoxdur belə. Gürcüstandakına baxaq da. Uşaqlar, burada belə şəhər Uşaqlar, çox mənzərəsi. qəşəng bir şeydir. Hə? Çox qəşəngdir. Lap göydən baxırıq indi aşağı. Çox qəşəng görsənir axı. Bu nədir? Teleskop olub bu vaxtı ikən prosta qırıblar. Ay, Ramiş, buna bax. Teleskopu qırıblar. Pul atıb baxırmışsan aya falan ki. Bax orada bax Luna Park. O tərəfə getməliyik. Bütün Tiflis görsənir buradan. Uşaqlar, bu sizə tanış gələr. Bulvardan fırladıb gətiriblər bura. Çox maraqlıdır. Bulvardan bura gətiriblər bunlar. Aa, mən bir də şey yazdım. Cüp-cüpa. Dedim ki, uşaqlar, sizə də deyirəm. Dedim ki, burada maraqlı yer haralar gəzməyə. Dedi ki, siz əgər paranormal şeylər sevirsə bir dənə yerdir Ramin. Bizi də görən sıçır. Bizi görən sıçır qardaş. Yanından keçdik, başladı sıçmağa. Hə, bunlar da qoy hamısını. Üf, keç. Hə, Neynədim? Bu ciddi nə? düşüb dalımızca elə. Buna bax. Üf, zatı var nə ellət. Dəgün. İçini ilənsin. Deməli 1990-cı il idi. Qaqam bu poyuzu sürürdü. Arxamda da veşim var idi, gedirdim. Ondan sonra bu şeylər yoxdur. Başlarında tərəlka olanlar nədir o? Tapancası da var atla. Nə deyirlər ona? Kovboy nə deyirlər bilmirəm. Hə, kovboylar kəsdi qabağımı, mənim qatarım idi. Məni soydular. Prosta ki, oradan qaçdım. Bunu gətirib saxlayıblar burada, belə. Hə, gülmədim biraz. Gülmədin. Sən də güldürüm səni. Aa, burada nəsə oda bilərik. Hı. Ramiş maqnitlə eləyirdilər bunu götürmək üçün. Billahi. Götürəməyəcəksən Ramiş. Nə qaldırır bəs bu qalxmaz. Şapillər getdi. Kim verdim ona? Uşaqlar, Ramiş mənim üçün oyuncaq götürməyə çalışır. Baxın. İkiləri götürür bu aparat. Baxın. Ramiş götürə biləcəksən. Ramiş götür, Ramiş. Ay daha götürməyəcək. Uşaqlar, Ramiş bu roller coaster'a minmək istəyir, amma mən istəmirəm çünki qorxuludur çox. Görün necə yuxarı qalxır, oradan aşağı düşür, adam ölər. Baxın. Yəni mənim həmişə arzum olub da belə. Getməyin də Ramiz. Heç kim Minmir. minməyib, ha? Yoxdur heç kim. Mən sənsiz nə edirəm? Ölsəm Mən tək də. ölüm. Aha, buna bax. Məni də Hara? öldürmək istəyir. Aa, dəniz də var, Tiflisin dənizidir bax sol tərəf. Baxın, nə gözəl görsənir şəhər, uşaqlar. Uşaqlar bir oradan gedirlər. Ay, çox həyəcanlıdır. Yəni, bax. Hey, Allah, gəlir, gəlir. Ay, uşaqlar, çox qorxuludur burası. Çox qəşəng Yox, mən necə dua elədimsə ürəyimdə Ramiş də minmək istəmədi də. Çünki bir dəfə fırlanır, çox. Yəni ki, saniyələri azdır, dəqiqələri. Bilirsiniz nəyə görə? Ən bahalı şey bildiyimə görə burada roller coaster'da hardasa 10-15 lari zad olmalıdır bir nəfər. O da 30 lari. Yəni bizim puldan 17-18 manat ona vermərəm. Yəni bir dəfə fıra, 2-3 dəfə fırlansa hə, yaxşı olardı bəlkə də. Amma bura çox qorxulu idi, o var ya belə tərs döndüyü yer. Cəriyə elə də qorxulu deyildi. Çox Amma tez getdi, hə, çox tez getdi. Ona görə biraz yaxşı. Saxlavadı. Hə, əslində bəlkə mən də minərdim. Yaxşı ki elə oldu, elə bir dəfə döndülər. De yaxşı minək. Yo, gedək. Gəl minək, minək. Baha deyə 15 laridir. Olsun da verirəm. Sən minirsənsə verirəm, gəl. Yox. Gəl. Mən istəmirəm, az gedir. Mən çox 4 dəfə falan istəyərəm. Nə? 4 dəfə falan Hə, yaxşı. az gedir. Ha, da gördük. Aramış bura gedək. Quadro tur bu sabah biz gedirik Batumiyə axı. Batımda falan görəsən var belə. Aa, var, bir də burdadırlar, heç yox. Hə, de. Uşaqlar, bu görürsüz buranı. Bu biz hara girdik? Quadro tura girdik. Bura girmək olmaz, deyəsən. Bəs Başqa bura necə şey deyil. gedək? Bütün Tbilisi. Ay, da çox maraqlıdır Aa, axı. o tərəfdən imiş. Heç yox, bastıq buradan gəldik. Biz. Yolu bilmədik də. Uşaqlar bizi göndərdilər aşağı. Dedilər Orada ki, gedib burada şəkil çəkmə. Gəl gedək şəkil çəkdirək. Ramiş gəl, gəl, gəl. get Qızlardan birinə verim çəksin bizi. yəni də nə fayda də vay. Hə, orada dedilər ki, get aşağıdan vizidin bilet alın gəl. Uşaqlar, bu da Opşi Tiflisin görünüşü. Buranın hamısı Tiflisdir görəsən, görünən. İndi biz bilmirik də. Bilmirəm siz necə görürsüz oradan. O qəşəngdir, orada binalar falan var. Elə. Nə deyim, deyim Ramiş. De də. Sən Kimə də niyə olma. ona deyirsən? Take a photo please deyə bilərsən. Ay, bu getdilər axırlar. Aslında tut. Denəndə, bizə denəndə sən. Hello. Take a photo. Thank you. Gəl bura. Çiara kimi görür, şaqqallı şəkil çəkir izləyirik. Şəkil çəkdirdim, Çinlilərə çəkdirdim amma. Amma çox Oğlan da yaxşıdırlar. professional idi da, yəni Ayda, çəkilişdə. buna bax. Ayda burada oturasan Ramiş. Sizə görün bir dənə, uşaqlar bir dənə bura baxın, açıqdır bura, köş açıqdır. Vay, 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 buna bax, cəmaata bax, kef eləyirlər. Oynayırlar, eləyirlər. Buna bax, hamı gəlib oturub burada. Yemək zat yeyirlər, maraqlı gün keçirdirlər. Həqiqətən insanlar yaşayır. Təmiz hava şəhərin mərkəzində. Kim kimə qoydudur. Hər bir yerdə bir siqaret çəkir. Bəlkə də evdən zaten xəbərsiz bu qızlar siqaret çəkir. Gəlib oturub burada dağın başında çəkirlər ki, mamam görməsin. Çinlilər çoxdur burada. Ya bunlar nə oldu? Bunlar lap Ramiş, keşke biz də cütləşirlər ki. eləsəydik. Nə? Oturub belə bax, yerdən qucaqlaşıblar, belə baxırlar. Ay nə qəşəngdir, hərəsi bir yer. Buna bax. Ramiş, biz niyə oturmadıq bilək? Yoxdur axı yer, harda oturaq hep biz? Biz də cütləşib oturaq da. Nə? Cütləşib oturaq, ayda video Şəkil çəkir, video çəkir. Gücüm yox. Nə var ya? Hə, qəşəngdir. Ramiş, burada bir dənə qəşəng şəklimizi çəkən olaydı. Oturub burada. მეურები იქ იქ რა გვინდა სულ შემოხას. Orana qoydum, burama qoydum. Ramiş, o dayandı bə, Nə niyə deyirdi? boş-boşuna çəkirsən? Şişə popcorn aldım. Dərdli popcorndur. Nəsə 3% arkası qalıb kameranın uşaqlar. İndi gedirik Rustaveliyə. Sağ olun. Rustavelidə görüşənədək. Uşaqlar, taksiyə minirik. Bu şəkildədir. Tesla'dır, çox gözəl maşındır. Tez otur. Mən getdim. Sağ ol. Uşaqlar, deməli keçirik, uşaq Batuma az qalmışıq. Və Qaraçılar. əlindəkinə bax bunu. Qaraçı niyə oluruq ya? Özümüzə niyə elə deyirsən? Biz sənə nə var ki, sən milyoner. Hal-hazırda Batumdayız. Arkada baxın Luna Park var. Yaxınlaşdır. Biz ora gedəcəyik. Biraz möhkəm danış. Biz ora gedəcəyik. Uşaqlar, telefonla çəkiliş elədiyimə görə biraz yaxşı görünmür. Kameranın zayıqası olub. İndi otelə gedək. Taksimiz gəlir. Buradan 12 lariyə gedirik otelimizə. Otelimiz də elə bax o tərəfdədir. Deyəsən elə bu binadır. Ağ işıq yanan. Yoxsa hə. Ay nay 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 nay. Bico, taksi lazımdır Bico. Burada mənə çatan kimi dedilər Bico. Taksi, dedim yox Bico. Demədim daha doğrusu, sakit dayandım. Belə nəsə uşaqlar gedirik. Sən də başını görsün, daha aşağı gedək prosta. Давай. Не знаю. Niyə yıxılırsan axı? Tələsməyə vacib deyildi ki indi. Ay, belim qırıldı məncə. Bir kolum yox, belim pis yapıldı. Aşkım benim. Açmaq nədir? Bir də nadir video çəkildi. Şu an heç bir şey yok. Niyə elədi? Bunu dərsdə titrəməliydim ama. Kurban olum, titrə. Sonunda baxın. Ne zaman oldu? Kıyamam. Ama benim ağzım derisiyle burada. Dipten aydaram sürmüştüm. Ne yapalım? Defte kurbanım yalvarırım. Heç kim olmayacaq. Getdi ki, evet. Uşaqlar, deməli gəlmişik. Lavera adlı restoran vardı. İlk gəldiyimiz gün də burada yemişdik yemək. Çuşuşuli yemişdik. İndi də pizza yeyirik. Cərə nətərdir? Meksikano, İtalyan. Meksikan. Çok tatlıdır. Uşaqlar bunun pendiri belə dartınır belə. Bayaq çəkənmədi çünki acından ölürdük. Başımız qarışmışdı. Buradadır belə. Neçəyədir bu? Bu özümüzdən dedim. Kara mix dedi. Dedilər ki, mix yoxdur. 20, 25, 22 olar. 25, 22 arası. 22 olmaz, çox olar. 22-yə margaritdaydı. Anda 28-də qoyacaqlar. 28-30 rahat. Bir də burada bu restoran bir şey pisdir ki, 18% servis haqqıdır burada. Yəni 100 manat, 100 larilik nəsə alsan, əgər 18 laridə şey ödürsən. Nə ödürsən? Servis haqqı. Belə yeyək, birazdan gedirik Didubi avtovağzalına, oradan da Batumiyə. Şərə, nə edirsən yenə? Çay içirəm. Başım boyda istəsən. Ay, Üzündən bunu ala bilərəm birdir. Görəsən danış. Hə? Bunu ala bilərəm biraz. Nə? İstəsən. Evdə çay içərəm, bunun içinə içərəm. Bakıda belə stəkan yoxdur ki. Bu qəşəngdir. Buna bax.